üçüncü suala. 13-də cədvəldə qan vermə ilə əlaqəli düzgün fikri istəyir bizdən. B variantındakı deməli cavaba baxanda görürük ki, xəzən süsənə qan verə bilir. Xəzərin qan qrupuna baxırıq. B müsbət, daha doğrusu 0 qrupu müsbətdir xəzər. Süsən isə yenə 0 qrupu müsbətdir. Yəni birinci qan qrupu müsbətdir. Bunlarda bir-biri arasında rahatlıqla qan alıb vermə mümkün olacaq. Digər bütün cavablar isə yanlış olur. Məsələn, baxaq, deyir, Nisə Esmiradan qan ala bilir. Nisə 3-cü qrupdur, Esmira da 3-cü qrupdur. Amma Nisədən mənfi, Esmirada müsbətdir. Müsbətdən mənfiyə doğru qan vermə olmur. Çünki burada rezosamil də nəzərə alınmalıdır qan vermədə. Bu istiqamət gedə bilməz. C variantına baxırıq, Yusif Esmiradan qan ala bilər. Yusif yenə mənfi qan qrupudur, Esmira müsbət qan qrupudur. Bu cür qan vermə olmamalıdır. Xəzər Yusifdən qan ala bilər. Xəzər 1-ci qrupdur, Yusif isə 4-cü qrupdur. 1-4-də qan, 4 daha doğrusu 1-ə qan vermir əks istiqamətdə. Yusif Nisəyə qan verə bilər. Yusif 4-cü qrupdur. Nisə 3-cü qrupdur. 4-cü qrup heç birinə qan vermir, digər qruplara qan vermir. 14-də baxaq. Xlamidomonadanın daxili möhtəviyyatı 3 dəfə mitoz yolla bölünmüşdür. Mitoz bölünməni biz bakteriya məsələsindəki kimi 2 üstü ilə hesablayırıq. Neçə dəfə 3 dəfə? 2 üstü 3 bərabərdir 8. Deməli 8 dənə hissəyə bölünüb. Mitoz bölünmə nəticəsində. Daha sonra buradan əmələ gələn xlamidomonadaların 4-də 1 hissəsi məhv olub. 8-in 4-də 1-i nə qədərdir? 2-dir. İkisi məhv olub. Neçəsi qalıb? 8 çıx 2 bərabərdir 6 dənəsi qalıb. Sonra deyir ki, bu sağ qalanların, yəni 6 dənənin hər biri də 40 dənə qamət yaradıb. 6-nı da vururam 40-a, tapdım ki, 240 dənə qamət əmələ gətiriblər. Bütün qamətlər mayalanmada iştirak ediblər. Yəni 240 qamət 2-2 birləşib və deməli, yaraya bölünüblər, 2-2 birləşdikləri üçün olub, 120 dənə zigot əmələ gətiriblər. Cinsi proses olduğu üçün, yəni artıq buradan meyoz bölünmə getməlidir və 1 zigotdan 4 dənə yeni xlamidomonada yaranmalıdır. 120-ni də vururuq 4-ə eləyir, 480 yeni fərd əmələ gələcək oldu cavabımız D variantı. Buranı da təmizləyək sualı görmək üçün. 15-də deyir ki, hesablayın. İnsan skeletində boyun fəqərələri, gövdə skeletində bir sümüklə birləşmə əmələ gətirən sümüklərin cəmi və iki cür sümük iliyi olan sümüklərin cəmi. İnsan məməllər sinfinin nümayəndəsidir. Buradakı boyun fəqərələri bizi üçün də eynidir, yəni 7-dir. 7 üstə gəl. Gövdə skeletində bir sümüklə birləşmə əmələ gətirən sümüklər. Bunlar 4 dənə sərbəst qabırğalarımızdır və bir dənə də sonuncu büzdüm fəqərəsidir. Yəni 5 sayda bunlardır. Üstə gəl 2 cür sümük iliyi olan sümüklər, həm də uzun boylu sümüklər adlanırlar. Bunların da sayı 12-dir. Bərabərdir. Hamısı birlikdə 24 edir. Uzun boylu sümüklər, 2 cür sümük iliyi olan sümüklər və yaxud da yuxarı və aşağı ətrafların sərbəst hissəsindəki uzun sümüklər, bunlar hamısı yəni eyni mənaya gəlirlər. Say olaraq da 12 dənədirlər. Hansı sümüklərdir bunlar? Bud, mildirsək, bal, daha sonra incik qamış, bazu, sırasını biraz qarışdırdım, sırayla sayaq. Deməli, bazu, mildirsək, daha sonra bud, incik və qamış, yəni yuxarı və aşağı ətrafların sümükləri bu şəkildə oldu. Bax.